var ki, onların hayatımızda hansı rolu oynadığını, hansı mövqeydə durduğunu dərk edə bilmirik. Bir gün onlar hayatta olmayanda başa düşürük ki, əvvəlki yaşamımızdan əsər əlamət yoxdur. Artıq nə dostlarla görüşün mənası qalıb, nə də etdiyimiz zarafatların dadı duzu. Bu fikirləri indi izləyəcəyiniz verilişin çəkilişləri zamanı dəfələrlə eşitdik. Haqqında danışacağımız şəhid Ələddin Səidovun dostlarından. Şəhidimiz Ələddin Səidov haqqında verilişin çəkilişləri sırf onun dostlarının istəyi ilə baş tutdu desək daha doğru olar. Dostları hər dəfə onları bir araya toplayan Ələddinin xatirəsini yad etmək istəyirdi. Ona görə də elə bizimlə birlikdə onun valideynlərinin ziyarətinə gəldilər. Ələddinin atası Azər əmi müsahibə verməyə razılıq versə də, Gülər ananın danışmasını istəmədi. Elə biz də sağlamlığı qaydasında olmayan şəhid anasının növbəti dəfə sarsılmağına razı olmadıq. Mən sizin verilişə baxıram, mən çox çəkilişlərdə olursunuz. Bütün şəhidlər haqqında eyni söz deyilir. Yəni çox mehriban idi, çox yaxşı insan idi. Bunu da yani belə deyim, mənim dostum deyə demirəm. Yani bunu bir neytral, ondan bir universitetdə oxuyan, ondan bir iş yoldaşı belə gəlib bir ay belə tanıyan insan o insanlar haqqında elə deyir, şəhidlər haqqında. Çünki onlar seçilmiş insanlardır. Düz bəzən qəbul eləmək çətindir, qəbul eləyə bilmirik, amma həqiqətən çox fikirləşdiyi şəhid olanda, yani onun kimlənsə hardasa bir problem olub da kiməsə küslü qalması və yaxud inci olmasını yadında sala bilmədi. Ələddin 1-ci Qarabağ müharibəsinin ən qızğın vaxtlarında 1992-ci ilin iyun ayında dünyaya göz açıb. Xasiyyətcə olduqca mülayim olan Ələddinin bu keyfiyyəti hər zaman atasına narahat edib. O düşünüb ki, belə sakit təbiətli, hər kəsə mərhəmətli olan oğlan həyatın keşməkeşlərindən baş çıxara bilməz. Mənə oxşam, mən çox diri başı dedim, o yox. Amma ömrü də heç kimə yox sözü deməyib. Həmisə deyib ki, həll eləyərəm. Bacardağını eləyir danışa. Ya. Ama indi yenə deyirəm ki, mənə oxşamayıb, yox. Xəsiyyətdə mən biləm anasını oxşayıb. Sakit təbiətinə, utancaqlığına baxmayaraq, Ələddin hər zaman bütün məclislərin, dost yığıncaqlarının mərkəzində durub. İstər məktəbdə, istərsə də daha sonra təhsil aldığı texniki universitetdə. Buna görə də hər yerdə dost qazanıb. Nadincliklərdir, xoş günlərdir, hər yanda bir olmuşuq. Yəni, sinif olaraq həm də bizim yanımızda olub, həm də mən şəxsən oynan, yəni, yaxşı münasibətim olub. İndi uşaq olmuşuq, indi getdikcə də bu da dərinləşib. Məktəbdə çox mərd olub, yəni, həqiqətən də nə deyirdim mən, nə şeydən dedim mən. Hər şeydə yəni, adamın arxasında durardı, nəsə bir söz söhbət olardı, yanında olardı. Fərq eləməzdi. Yəni, heç kimin xətrinə deyməzdi məktəbdə, incidməzdi adamı. Yəni, belə bir insan idi. Çətin gündə, dar gündə ən birinci addım atan olub. Desəm ki, Ələddin, məni öldürürlər, gəlsin, səni də öldürəcəklər. Həmin gün gecənə durub gələr. Hələ oğlan olub, mərd oğlan olub. Fikirləşərsiz, deyirəm ki, şəhid olub ona görə, yox. Həqiqə hələ insan olub. Biri institutdan olub, birimiz məktəbdən olmuşuq, birimiz əskərliyidəndir, amma hamını bir yerə cəmləməyi bacarıb. Yəni, harası da yığışanda belə, ən birinci Ələddinə yığırdıq ki, Ələddin məsələn, axşam görüşək, Ələddin hamını yığırdı bir yerə, bu məkana. Yəni, Ələddin, ən birinci bildiyimiz adam Ələddin olub. Yəni, hara geçsək belə, Ələddin bizi ilə olub. Yəni, hətta son axırıncı yayı keçirdəndə, bütün yay heç sənə getmədi, axırda elə oldu ki, Batçı uşağı dünyaya gəlmişdi və bizə qonaqlıq söz vermişdi. Elə oldu ki, yay gedə bilmədi və son ay, yayın avqust ayı idi, avqustun axırı idi. Sırf elə bir moment oldu ki, sanki nə bilim, son görüşlərimi deyim, necə bir şey, elə bir şey yaranmışdı. Axşam idi, yığdı bizi, gecə saat 10 idi, neçə idi belə. Getdi dəniz qırağına. Dəniz qırağında oturduq, söhbətlər, o qədər söhbət elədiyi, həqiqətən də indiyənə kimi də videolarımız zad qalıb. Onlara baxanda, həqiqətən də baxırsan, elə bilirsən ki, yəni bu adam bilirdi ki, belə olacaq və bizi toplayırdı ki, gəlin, görüşək. Hərbi xidmətini Naxçıvan Muxtar Respublikasında çəkir Ələddin.
özü də nümunəvi əskər kimi sərrast atışlarına görə fərqlənən Ələddin nə bilərdi ki, bir zaman bu uğuru onun köməyinə gələcək. Bir dəfə getdim Naxçıvana, o da Prisada günü idi, nə idi? Deyəsən Prisada idi. 11 avqust, hələ indiyə kimi gün də bilirəm. Ondan sonra gəldi, qayıtdı. Yaxşı idi, pistördü. Orada bir pulimetto nədir, ondan güllə atırdı. Zəngirədəki papa birinciyə tutmuşam. Heç vaxt ondan inciməmişəm. O əskəri yəni müddətində belə mən əlaqə saxla bilmədiyim halda o mənə əlaqə saxlayırdı. Yəni hər gün zəng edirdi, nə var, nə yox, ora bura. Hərbi xidmətdən sonra reklam sahəsində çalışır Ələddin. Dostları deyir ki, o hər şeyə tələsirdi. O zamanlar bu tələskənliyini tənqid edən yoldaşları indi bunun mənasını daha yaxşı anlayırlar. Bir bazı tələskənliyi var, yəni onu tanıyan insanlar bilir ki, daim harasa tələsirdi. Yəni normalda biz onu başa düşmürdük ki, yəni nəyə görə tələsir, hara tələsir, amma demək ki, özü bilməsə də belə yəni bir səbəb var imiş. Yəni istər nişan məsələsində, yəni çox təkidlə tez nişanlanmağını, yəni nişanın tez olmağını istəmişdi. İstər hər hansısa bir işi görəndə də belə çox yəni dəhşət tələskən insan idi. Yəni sanki onun qismətində idi ki, sən bütün işləri vəkilləşdirməlisən, sən hazırlaşmalısan. Qismət elə gətirdi ki, yəni getdi, ona burada şəhid oldu. Ələddinin nişanlanma xəbəri dostları üçün əsl sürpriz olur. İndinin özündə belə bu xatirəni üzlərində təbəssüm olmadan danışa bilmirlər. Ələddin bir bazı fərqli idi, nəinki bütün dostlarından, məncə bütün həmyaşlarından. Çünki o barədə bir bazı harca utancaq idi. Biraz biz də indi dostları nişanmağını eşitəndə, bir bazı yəni hazırlıq gedməyini eşitəndə bir bazı da zarafat dilədik. O da yəni həm səmimi, həm də utancaq bir insan idi. Nişanından 6 ay qabaq mənə dedi ki, bir dənə qız bəyənirəm. Dedim, sən? Dedi, hə. Güldüm. Dedim, sən ərə, qız bəyənməyə ərə. Ümumiyyətcə görməmişim ki, hansısa qız qıza baxsın, dalınca nəsə bir söz deyilsin, hələ bir uşaq olub, çox mərifətli uşaq olub. Məncə elə, inan bana. Dedi, yox, valla, dedi, nə qız var, bəyənmişəm. Dedim, heç bir şey, Allah xeyrini versin. Çox sevindim, həqiqətən çox sevindim. Sonra karantin dövrü düşdü, səhv eləməmsəm, Mart idi, aprel ayda, qızğın karantin dövrü idi. İcazənlə çıxan vaxtlar idi. Zəng elədi ki, çıxar gezək, dedim, mənə problemdir. Heydər mərkəzinə qarşı getdik, gezirik, danışırıq, dərddaşırıq. Dedi ki, evdəkilər razı deyirsə idi, qızı istəmirlər, nə bilək. Dedim, sən niyə elə fikir eləyirsən, niyə elə fikirləşirsən? Deyir, gedmirlər. Deyir, amma karantindir, ağır dövrdür. Evdəkilər qız Şuvalan tərəfdə qalır. Deyir, burdan Şuvalana gedəncə hələ bir saat eləyir. Abratını qayıtmağa da bir saat. Girməyinə çıxmağa tanış olan bizi. Hoşum yola gətirdim, sakitləşdi. Bir gün hələ oldu ki, xalanı aparırdım. Səhv eləməmsə, qızı gilə aparırdım. Xalanla biraz orada dərddəşdi. Xala dedi ki, valla mən deyir, bilirəm istəyir, bəyənir. Mən istəmərəm ki, oğlum bədbax olsun. Karantin dövrü qoy sakitləşin, inşallah gedəcəm. Tanış olacam, söyləyəcəm. Bu sözü götürdüm xaladan. Səhərsi gün görüşdük, xala özür istəsin. Getdim ona, dedim ki, ürək sakit olsun. Sakitləşdi, həqiqətən çox sakitləşdi. Sonra karantin hələ bir imkanmalar oldu. Şeylə, zəng elədi ki, NATO edirəm, hə. Mənə gedə bilərsən, dedim, mən üşüyə edirəm, nə olur? Gəl, gəl, biləsin. Onda bir dənə sözü var idi, gəl, gəl, biləsin. Gəldim, nəsə xalanı gördüm, Ələddin gördüm. Dedim, nə məsələdir? Şirinli konfet aldı. Seyirəyə elçi yedmək üçün. Valla billa, ən sevindiyim gün mənim oldu. Müharibənin başlama xəbərini həyəcanla qarşılayır Ələddin. Elə həmin andan da ordu sıralarında çağırılacağı günü gözləyir.
Ələddin zəng elədi ki, Natiq səfərbərliyə elan olub, xəbərim var. Mən dedim ki, olsun da daha da yaxşı, gedib döyüşərik. Bizim də bir əməyimiz olar orada. Dedi, hə. Nəsə danışdıq, elə səhərsi günü zəng elədi ki, Natiq mən gedirəm. Mən də işdə idim. Dedim, gəlirəm, özə təcil işim var idi. Dedim, gəlirəm, 10 dəqiqə səbirli ol, gəlirəm. Məsələ oldu ki, biraz uzandı, bir yarım saat çəkdi, gəldi normal bankomatına. O da axırınca vəncə, belə dedi, bankomatın içində idi, mən ancaq pəncərədən gördüm. Amma belə hər gün zəng eləyirdi, hələ vaxt olmuyor ki, zəng eləmir. Hər dəfə də deyirdi ki, Natiq, nömrələrimi vermişdən anasının, atasının. Demiş ki, Natiq, valideynlərindən müğayət ol. İndi dostları onu cəbhəyə yola saldıqları gün üzündəki ifadənin nə kəsb etdiyini dərk etməyə çalışırlar. Narahatlıq idimi bu, yoxsa əksinə, arxayınlıq? Mən işdə idim, mənə zəng elədi ki, nə olsa da yığırdı sırazı ki, bəs belə-belə. Danışdıq ora-bura. Dedi, hə, gedirəm. O vaxtlarda biraz pis vaxta düşdü. Yola sala bilmədi bu komendant saatına görə. Gedəndə atasının anasının nömrəsini atdı ki, ismi qeyd olunda. Dedi, biz inanmırdıq ki, belə olar, biz yaşamamışdıq bu işi. Belə deyil, son anda avtobusda hərbi komissarlığın qabağında uşaqları yola salanda oturduğu yeri belə yanında olan belə deyim, yoldaşından bölüşməyə çalışır. Yəni, bir həvəslə, yəni, normalda bəlkə bir başqa bir insan olsa, bir bazı kədərlənərdi və yaxud bir bazı nəsə narahat olardı, amma Ələddində elə bir şey olmadı. Gedəndə belə, yəni indiyənə kimi özümüzü bağışlayamırıq. Yəni biz elə oldu ki, dostların bəzisi işdə oldu, gün orta vaxtı idi. Vayinkomatdan çağıranda biz gedə bilmədik. Yəni dostlarının yarısı gedib yola sala bilmədi. Yola sala bilmədi, videoların zadını gördük. Həqiqətən də çox pis olur indiyənə kimi ki, yəni kaş gedəydi, son görüşünə heç olmasa gedib onu yola sala biləydi. Yəni indiyənə kimi özümüzü bağışlayamırıq ki, heç olmasa o son görüşdə yanında ola biləydi. Bir şey var ki, bu müharibəyə gedəndən sonra necə deyim sizə, gülmə söhbəti yox idi. Həmişə bax belə idi. Amma deyim ki, qorxu zat eləyədi, yox. Niyə? İndi uşaqlar onunla, müharibədə olanlar deyirlər ki, elə yer vardır ki, biz qorxurduq, Ələddin qışqırdı, dur, gəlin gedək. Demək istəyirəm ki, onlara ruh verirdi. Onun üçün deyim ki, qorxurdu yox, amma o gülməyin arası yox idi. Ailəsi də, dostları da Ələddinlə demək olar hər gün əlaqədə olurlar. Telefon danışıqları zamanı hər dəfə onlara cəbhənin ön xəttindən uzaqda olduğunu deyir. Amma əslində isə belə deyilmiş. Nə qədər müharibədə oldu, bir dəfə demədi ki, mən öndəyim. Həmişə deyir ki, arxadayım. Ata deyir, qorxma, mən arxadayım, mənim vecimə durur, heç nə yoxdur. Amma ən öndə idi. Telefonu danışırdım, hə, danışırdıq. Həmişə deyirdim, Ələddin, nəsin elə, amma özümü qoru. Hə, papa, bu da deyir, heç nə yoxdur, amma gənə də qoruyuram. Ürəyimə danmışdı, necə danmışdı? Mən də uşaqda öyle, mənə alatmaq biraz çətindir. O da deyirdi, indi dedim ki, bilirdim ki, nəsə var, demir, nə var, demir. Amma bilirdim var niyə, bu məndən, necə deyim, qaçırdı yox, sözlərdən qaçırdı. O bilirdi ki, nəsə bilirəm də, hiss edirəm. Onun üçün mənlə biraz çox danışmırdı, anasını danışardı. Tez-tez əlaqə saxlayırdıq, yəni indi daha çox bir dəfə məsəl üçün mən zəng vurdumsə, bir dəfə başqa dostu. Yəni onun özü də bizə narazılıq vermədi, yəni həmişə zəng vuranda hə, mən narahat olmayın, yaxşı bir yerdəyəm, hə, Füzulidə istirahat edirik, hə, hər şey yaxşıdır, bizə ehtiyac yoxdur, bizə heç yerə getməyəm. Son gününə qədər demək olar ki, onun harada olduğunu heç kim bilmədi. Oktyabrın 30-u, yoxsa noyabrın 1-i danışdıq, axşam idi danışırdıq.
Bitirdi 2-3 gün Allah qoysa, qəşəng xəbərlər olacaq. Yəni, şad xəbərlər olacaq. Bizə də deyirdi ki, həmişə, narahat olmayın da, yəni, yerim yaxşıdır. Yəni, orada döyürük, həmişə arxaya inirdi. Düz adam içində nigarançılıq var idi, amma istər-istəməz danışırdı, rahat olurduq, haradasa arxaya inirdi. Ələddinin şəhidlik xəbərini ata ürəyi sanki öncədən hiss edir. Başqa hissiyatları kimi bu da Azər əmini yanıltmır. Mən də işə getmişdim. Nəsə işə getdim, nəsə ürəyimə damdırdım, evə qayıdım. Oradan da vayinkomatdan zəng edirlər ki, həyətə gələ bilərsiniz. Bunu bildim ki, nəsə olub. Allah and olsun, yatmışdım. Hələ də yatdan çıxmıyordu o günlər. Azər əmin zəng elədi. Çox pis səslə də belə edib. Dedi ki, Natı, Ələddin yoxdur. Dedim, Azər əmin yaralıdır. Dedi, yox, dur gəl. Valla, evdən çıxana qədər inanmırdım da. Gəldim, Azər əmin bir də gördüm. Həmin gün dostları yenidən toplaşır. Yenə də mərkəzdə Ələddin olur. Daha doğrusu, ruhu şəhidlik zirvəsinə ucalmış nəşi. Çox pis vəziyyətdə idim. Bir polis əməkdaşı yaxınlaşdı, çəkdi qırağa. Dedi, nəyəsən? Dedim, dostu. Dedi, qardaşı yoxdur. Dedim, yox. Dedi, sən dayaq olmamalısan, özü yox. Yığdım özümü, heç bir dostu hələ zəng eləməmişdim. Yığdım özümü, özümü toparladım, belə deyim. Zəng elədim dayım oğluna, ilk dayım oğluna zəng elədim, sinif yoldaşına. Dedim, belə bir hadisə var. O da inanmadı. O da inanmadı. Dedim, kimə bacarsan xəbər elə. Gücün kimə çatır xəbər elə. Qrup yoldaşlarına zəng elədim. Qrup yoldaşı zəng elədi ki, Natı yalan deyirsən, telefonda ağlaya-ağlaya. Elə bir insan idi ki, kəndimdə. Bir var ki, mən ayrı sferada işləyirəm məsəl üçün. Yəni o ilə bizim yanımıza gəlib gedib, hansısa bir təmirə gəlib. Elə bir münasibət saxlayırdı ki, yəni həmənki adamla. Hətta onlar belə gəlmişdilər. Yəni, tək mənlə söhbət gedmir. Başqa dostlarımız, dostlarımızın dostları. Yəni, olanda hərdən birdən məclisdə otururduq. Aradasa görüşürdük, eləyirdik, kimsə görürdü bizi. Yəni, bir dəfə görən insanla belə, yəni, bir pis münasibət göstərməzdi. Yəni, onun xətirinə çox adam gəlmişdi. Bugün dostları Ələddinin valideynlərinə bacardıqları qədər dəstək olmağa çalışırlar. Hər həftənin bəlli bir günündə toplaşıb onların görüşünə gedirlər. Azər əmin gözəl bir sözü var ki, yəni, bunu borc bilib eləyirsə eləməyin. Yəni, bu ürəkdən gələn bir şeydir. Mən əminliklə deyə bilərəm ki, başqa dostu kimsə şəhid olsa, Ələddin ondan artığını eləyərdi. Düzdür, oğlun yerini verilməzik heç vaxt. Dərsinə də çevirsə dəvirəm, heç vaxt. Amma heç olmasa bir faizdən çalışır belə. Bacardığım qədər teşmən yoxdur, dostların adından danışıram. Hamımız gəlir. Gələndə də Azər mənə bilir, xala bilir, 10 nəfərik. Bərabər yığılışırıq, gəlirik. Bacardığımız qədər deyib gülürük ki, Azər mənə xala gülsün. Heç olmasa bir saatdir, iki saatdir, dərdlər olmasın. Onu da öyrəndik ki, Ələddinin nişanlısı hər gün onun məzarına gedir. Adətən bu ziyarətlər
Xanımın iş vaxtı bitəndən sonraya, yəni axşam saatlarına təsadüf etdiyi üçün Ələddinin valideynləri, dostları bu ziyarətlərdən yaran qalırlar. Hətta Azər əmi həmin xanıma bu ziyarətləri qadağan etmək belə istəyib. Amma bu onda alınmayıb. Ələddinin xatirəsini onu tanıyan, tanımayan hər kəs bacardığı qədər yüksəkdə tutmağa çalışır. Nərimanov rayonunda yerləşən yaşadığı evin qarşısında adına olan uşaq meydançası salınıb. Onun xatirəsinə həsr olunmuş basketbol turniri yekunlaşıb. Futbol turniri isə hələ davam edir. Ələddin Səidov vətən uğrunda Şuşanın azad olunmasına görə medalları ilə də təltif olunub.